Salamlar. Bugünkü videoda siz alman dili öyrənərkən hansı proqramlardan istifadə edə bilərsiniz və sizə necə kömək ola bilər bu barədə danışmaq istəyirəm. Mənim telefonum Android-də, ona görə yəni bütün proqramların Android versiyasını sizə göstərə bilərəm. iOS sistemlərdə necə adlanır bu proqramlar, onu bilmirəm. Yəni bu cür. İndi deməli, bütün səviyyələr üçün lazım olan bəzi proqramlar var. Birdə ki, aşağı səviyyələr üçün lazım olan proqramlar var. Biz birinci başlayırıq. Burada gördüyünüz kimi Webben-dən. Üstündə fil işarəsi olan bu Webben proqramı ilə siz baxa bilərsiniz offline olaraq 14000 alman dilində olan feillərə. Məsələn, yazırıq. CM. Açırıq və burada gördüyünüz kimi burada türkçəyə də tərcümə var. Ondan sonra kimsə ola bilər ki, nə bilim, ingiliscə bilsin. İngiliscəyə də bu cür tərcümə var. Ruscaya da tərcümə var. Belə istifadə edə bilərsiniz. Ondan sonra bu proqramda bir də həmin feilin tələb elədiyi hal və hansı cür hansı növlərdə cümlədə işlənə bilər deyə bir ə, həmişə cümləmi nümunə göstərirlər. Məsələn, yazıqlar sein plus akuzativ obyekt sein görmək deməkdir. İndi deyirik, will du deinen Garten sehen, yəni mənim bağımı, bağçamı görmək istəyirsən. Sonra da yazıb sein nach plus dativ. Siehst du bitte mal nach den Kindern? Yəni səhv Tomasa uşaqlara baxa bilərsən. Yəni bu şəkildə. Sonra da sizə aşağıda belə cümlələri yazıblar ki, siz o cümlələrdən, yəni daha yaxşı zeyn felini işlədə bilərsiniz. Sonra gəlir infinitive və partisip formaları. Deməli, infinitive də məsdar forma deməy idi, də? Zeyn possible ista zeyin, yəni görünən, bunu gələcəkdə keçəcəyik və gezeyin burada görünmüş mənasındadır. Sonra gəlirik bunların zamanlara görə dəyişməsinə bu feilin. Deməli, burada presentdə indiki zamanda isy, e, dozis görürsünüz, burada qaydasızlıqlar var idi. Ey. E e-yə e", e", e keçirdi. Dozis, sonra egzi, er, see, es, ziet bu şəkildə. Bir də üstünə basanda da sizə tələffüzünü verir. Sonra perfekt keçmiş zaman forması, A1 səviyasında olanlar hələ ki bilmirlər bu formaları. Daha e, doğrusu A1-in əvvəlində olanlar. Ondan sonra Präteritum forması, bu da keçmiş zamandır. Plusquamperfekt, Foto 1, Foto 2. Yəni bu kimi şeyləri konyuktiv, yəni bu feilin alman dilində olan bütün variantlarını, hətta əmr formasını, imperativ, əmr formasını belə burada görmək mümkündür. Deməli, bu bizim oldu verben proqramımız bu. Sonra gəlir həmin proqramın bir də qrammatik forması. Belə yazırsınız, eyni fel işarəsi olan qrammatikanı götürürsünüz. Ondan sonra deməli açırsınız. Burada qrammatikalar çox-çox qısa şəkildə verilibdi. Yəni kimə lazımdırsa, kiminsə qrammatika haqqında artıq məlumatı varsa, onda sadəcə gəlir və ə, həmin qrammatika haqqında ümumi bir ə, qısa məlumatı əldə edir. Məsələn, burada bildiyimiz 5 DMT artikellərə baxaq. Görürsüz, artikellər 5 DMT artikel sonra gəlir nominativdə, yəni ismin hallarında, adlıq halı, akuzativ, dativ, genitiv bu şəkildə çox qısa olaraq, yəni həmin proqramlar, həmin əm... Nə idə grammatikaların izahını görmək olar. Bu e, qısa imtahanı da hazırlayanda qısa olaraq, yəni təkrarə yarayan bir proqramdır. Amma geniş şəkildə, yəni məsləhət görmürəm A1 səviyyəsində burdan başlamağı. Ondan sonra tərcümə lüğətləri gəlir. Deməli mən tərcümə olaraq Pons-dan istifadə eləyirəm bununla. Ponsun 2 variantı var. Həm pullu variantı, həm də ki Bu pulsuz variantdadır. Qiyməti e, yəni Almaniyada 15 avroya gördüm. Yəni Google Play-də ola bilsin Azərbaycanda dollarla göstərsinlər hesabı. Yəni məsləhət görərdim ki, yəni 30 manatdır da bir dəfə alın, ömür boyu istifadə eləyin. Mən hardasa bir 4-5 ildir bəlkə də almışam, yəni belə. Deməli, müqayisəsinə baxaq. Məsəl üçün burada bayaqlar söz axtarmışdın. Fağın maşından getmək deməkdir və sürmək deməkdir. Və burada həmişə belə reklamlar gələsidir belə reklamlar, yuxarıdakı bu tip reklamlar gələsidir. E, və burada sadəcə feilin tərcüməsi yazılıb. Yəni elə bir şey yazılmayıb. İndi gəlin bir də mənim satın aldığım proqramda baxaq. Yəni bu. Burda məsəl üçün fağın açanda görsünüz, feilin burada veribdir indiki zamanı, perfektum zamanını və perfektdən da dozu passible çevayına və burada qeyd eləyibdi ki, bu fel zaynla dəyişir keçmiş zamanda. Yəni bunu A1 səviyyəsində əvvəllə yenə də bilmir. Yəni özünüzü şey eləməyin ki, başa düşmədiniz onu. Və burada gördüyünüz kimi nə qədər mənalarını bir qoyub, iki qoyub, üç qoyub, yəni izah eləyib və burada ən əsası odur ki, cümlələr var. Biz məsəl üçün buradan çox cümlə götürürəm. gündəlik həyatda istifadə olunan cümlələr var. Yəni belə. Bu oldu lüğət Yəni mən türk dilini seçmişəm, siz istəsəniz, yəni alman, rus, ingilis kimə rahatdsa onu götürə bilər. Azərbaycan dili yoxdur. Bir də belə bir lüğət var, bu. Deutsch. Bu almancadan almancəyə olan lüğət də, bunu yuxarı səviyyələrdə daha çox istifadə edirik. Məsələn, sözün tərcüməsi. Məsələn, DSA imtahanında falan lüğətə icazə var, amma doç-doç, yəni almandca-almandca lüğətə ehtiyac var. Ona görə siz lüğəti istifadə eləməyəyi sözün sinonimini və lüğətdə necə yazılır, o formada bunları öyrənmək üçün çox yaxşıdır. Məsəl üçün götürək, yazaq. erhalten əldə etmək deməkdir, yəni aktiv işlətdiyimiz mənası. Və burada səs, yəni görürsüz belə ə danışır ümiyyətlə siz qoysanız. Burda nə yazılıb? Hamsını danışır bu şəkildə. Deməli, sizə hecalara ayırıb, tələffüzünü yazır burada, ondan sonra burada participle formasını yazır, az şıbqa həcini yazır, yan yəni tələffüzünü və bedəütünqlarını, yəni mənalarını qeyd eləyir. Məsələn, birinci mənada yazıb become, enfangin, yəni bunlar bunun ə sinonimləridir. İkinci mənasında bevağın, yəni bu sinonimidir. Erneğin unkalkaltsən, yəni bu şəkildə. Sonra kökənli kökü hardandır, sinonimlərini burada qeyd eləyib. Yenə dediyim kimi burada sinonimlərini qeyd eləyib. Sonra buna antonimi olan sözləri qeyd eləyib və sonra baş bil yazdığı yerdən aşağıda çoxoxlu cümlələr var. Mən bu cümlələrin hamısına, yəni tərcümə eləmirəm, çünki çox vaxt gedir də. Sonra aşağıda keçirik adyektiv formala falan filan açıp qox esse. Yəni bu şəkildə qohum sözləri öyrənməyə çox sərf eləyir həqiqətən. Yəni elə çox da reklam qoymırlar. Bir də hər günə özəl səfərəmirəm isə bir gün bir söz qoyurlar. Məsələn, "Wort des Tages", yəni günün sözü. Məsələn, bu gün günün sözünü "Bett" qoyublar. Yataq, çarpayı deməkdir, yəni. E, nə bilim, "Bettort" mənasını yazıb, "I am möbel, schläft", yəni bir dənə mebel e, hissəsidir və e, insanlar yəni bunun üstündə yatırlar və sair. Bax belə bu şəkildə. Deməli, bu proqramda adı oldu Dodge və görünüşü bu cürdür. Bir də Vexben mit propagation-ın var, bu hansı ki, bu gələcək dərslərdə lazım olasıdır. Deməli, həmsə üçün yazaq vaxtın. Görürsüz burada azar ki birinci akuzativlə işlənən auf, ikinci mitlə işlənən ə, ə, forması. Bunu da, yəni ə, yenə deyirəm, hamısını şey elə bilmirəm, qısa qısa izah eləyə bilmirəm. Yəni bundan verb mit proposisiyondan istifadə edən tələbələr, yəni bunlar başlayırsa, xəpiləmirəm, isə B1-dən ay kin axırından deyəsən, B1-dən ay kin axır əvvəli bilmirəm belə, onlardan istifadə edəndə bu proqramda rahatlıqdan bütün feyləri tapmaq olar. Biraz yuxarıda bax, burada rəklamlər falan gedir. Amma yəni ödənişsiz olaraq alınan reklamlardan, ey proqramlardan yaxşısıdır. Sonra gələk eşitmə üçün xeyri olan proqramlara. Mən bəlkə 100 dənə proqram yükləmişdim, onlardan ən yaxşılarını seçib saxlamışam. Məsələn, iird audio var. Bu proqram çox yaxşıdır. Niyə? Çünki burada demələ. Etkin kəşf eləmək deməkdir. Bu proqram mövzulara uyğun bütün radiolardan yığılan şeyləri, yəni temaları, danışıqları, intervyuları bir yerə yığır. Məsələn, rubrikanı açaraq orada məsəl üçün hazırkı aktual tema kolonadı, ona görə kolonadı var. Məsəl üçün biz götürəyik burdan Gezun Tide Və görürsünüz, Gisent High Tide bütün hərdan radiolarda nə danışıqlar gedib, onların hamısını göstərir. Məsələn, Ales Biomus. Yəni hər şey bio olmalıdır kimi. Və burdan açırıq. Danışır həmin radioda danışıqlardır. Burada aşağıda playlisti, burada playi göstərir, listəsi. Və iş orasıdır ki, yaxşı tərəfi budur. Burada bax burdan basaraq, yəni Bu endirmə yerindən basaraq siz həmin ə, mövzuları endirə də bilərsiniz. O da elə bildiriş yolladı ki, yükləndi artıq. Yəni belə. Ondan başqa burada başqa bir aləm, yəni şeylər var, temalar var. Nə bilim Gespräch, Interview, Diskussion, Forschung, Bildung, Analyse, yəni, Kasspielə məaxtarma, bunlar kimi yəni temalar. Bu da irəli, yenə dediyim kimi, irəlidə olan B1, B2-də olanlar üçün daha yaxşıdır ə e, abir üçün olanları da yenə aşağıdakı cərgədə deyəsiyəm. Sonra gəlir burada high info. Bu çox yaxşıdır. Mən yolda falan olanda, nə bilim səhərlər gəzməyə çıxanda həmişə bu radioya qulaq asıram. Yəni bütün günü sadəcə xəbər verirlər günün aktueli nədir, insanları gətirirlər, ə, ə, ondan sonra intervyu eləyirlər. Yəni bu proqramda ə, həm sıxıcı xəbər saytları kimi deyil, yəni xəbər proqramları, verilişləri kimi deyil, onlar həqiqətən adamı, yəni çox sıxır. Ən yaxşısı radioya qulaq asmaqdır hər fürsdə, yəni eşitməni düzəltməyin. Ə, mən bu buları işlədirəm, yəni hal-hazırda da işlədirəm. E, yəni xəbər almaq məqsəbindən. Sonra bu aşağıdakılar, deməli, həmin ki, bu aşağıda qoyduğum bunlar, axırıncı sırada olan 4 proqram burdunu abellərdə istifadə edə bilərlər. Məsəl üçün açıq burada deməli, yazıb Döğüklərin Meeting Podraqna nə vəsəb elə. Ondan sonra açıq məsələn tile biri. Burda e, məsəl üçün webbunğu açıq, yəni müraciət eləmə. Belə Burda deməli tekstal olur və yuxarıda bu hissədə onun ıı, ıı, səsləndirilmiş formasıdır. Və siz ən aşağıya düşəndə görürsüz ki, burada almanca, yəni bu temanın içindən lüğətləri də çıxardıblar siz buradan istədiyiniz kimi, yəni bilmədiyiniz lüğətləri də götürə bilərsiniz. Bu abirlərə yaramır, yəni çox əziyyət verirsə də və həvəsdən düşərsə də insanlar ki, ay mənim başa düşmədim, çox çətindir. Yəni məsləhət görməmə görə hələ abir səvəsində olanlar bunu qulağa alsınlar. Amma yenə dediyim kimi çox yaxşıdır. Bir də nə isə dinləməyə qulaq alsanda çalışın ki, din, yəni Əvvəla dinlədiniz, aşağıdan da, buralardan da, yəni izləyə-izləyə oxumayın buralardan. Ya bir dəfə oxuyun sonra qulağasın, ya da ki əm, ə, yəni testi bağlayın, qulağasın və anlamağa çalışın son 2 dəfə qulağasın, 3 dəfə qulağasın. Ondan sonra belə testi oxuyun, görün ki, yəni siz nəyə başa düşə bilmirsiniz, düzgün başa düşmüsünüz, eşitməmisiniz və s. bu şəkildə. Bu da deməli oldu bu proqram. Ondan sonra gəlir, deməli bu proqram, toç, bilmərəm, toç högü mit kişikdir belə. A1 səviyyəsində olan keçiklər var. Məsələn, qapınçıl. Yəni 11 dəqiqəlik bir şeydir. Qulağa sala bilərsiniz yatmazdan əvvəl 10 dəqiqə vaxt nədir ki? Yəni belə, bu şəkildə həm qulağa sala, həm də oxuya bilərsiniz. Ondan sonra gəlir bir də Deutsch lesen hören. Bu A1, A2, B1, B2 üçün ən yaxşı mənbərlərdən biri kimi düşünürəm. Məsələn, açıq indi A1-i. Məsəl üçün, Brief an Mario. Yəni Marioya yazılan bir bərifdir məğiyına. Bəzən belə reklamlar da gələ bilər. Yəni bu çox gəlmir, özünüzü çox sıxmayın. Deməli, Burda məktubu yazıb, məsələn, tekstini yazıb və burda aşağıda qulaq asırsınız. Qulaq astığınız yerdə siz tamamilə bunu aşağı, yəni temp ilə də qulağa sala bilərsiniz. Burda yavaş-yavaş danışır. Ondan sonra bir də ən yuxarı, yəni tez-tez olan variantına da qulağa sala bilərsiniz. Bu şəkildə bu sizə rahat olacaqdır. Bir də bunun ən yaxşı tərəfi bütün imtahan formalarında var bu. Bu testi oxuyursunuz, ondan sonra hansı sizə suallar verilir tekstin içindən ki, hansı düzgündür, hansı düzgün deyil və axırda deyir ÖPPQfenzi di Antwortən, yəni cavablarınızı yoxlayın. Körsəməsdi skunca aplarda bu şəkildə veriblər. Yəni bu həqiqətən super proqramdır. Çox məsləhət görürəm. A1-də olanlar, A2-də, B1-də, B2-də olanlar hamısı bundan istifadə eləyə bilərlər. Ondan sonra bir də var bu proqram Deutsch mit nədisə də. İndi adına yenə şəkildə baxaram. Bu B1 və B2 tələbələrinin, ütələbələri üçündür. Məsələn, üçün, aynən o fürsədir. Dialoqda sadəcə qulaq asırsınız. Ondan sonra bir də almanca lüğətini çıxardıb sizə lazım ola bilər. Yəni məsələn, Fuxus orada işləyir. Näm Haare waschen, schneiden, föhnen vəsə filə bu şəkildə. Bu da Demə elə mənim sizə məsləhət görəcəyim proqramlar bir də var idi Deutsche Welle, orada Deutsche Welle üçün yəni alman dili öyrənmək üçün yavaş-yavaşlandırılmış xəbər saytları falan var. Məsələn mən onlara onlar, onlar mənə maraqlı gəlmir. Ondansa bu ayıqdı infoda, yəni qulaq asıb şey eləyə bilərsiz. İstədiyiniz mövzularda. Burada məsəl üçün mən abunə olduğum playlistlərim var. Məsələn Wittgenstein, Goethe mən bunları qurmuşam, özüm üçün qurmuşam. Məsəl üçün nəfəs al, stressə qarşı nəfəs ə, alma və vermə übünkləri, yəni tapşırıqları, çiqeyninqləri bu şəkildə. Bir də burada abunə olduğum yerlər var. Məsəl üçün BitSen və yard. Elə çox olmur. 24 dəqiqə, 25 dəqiqəna bilin. Bax belə bir məlumatlar olur və yaxud da istədiyiniz kimi yəni burdan qulaq asa bilərsiniz. Yəni məncə ən yaxşı və həm də endirilə bilən, yəni bütün radio danışıqlarını istədiyiniz mövzuda, temalara qulaq asa biləcəyiniz ən yaxşı proqram budur. Bir də bu 3 Deutsch... nədirsə də onu aşağıda yazıram hamısının adını. Belə hamınıza uğurlar.